Vital Klinikada yeni doğum şöbəsi, öz rahat palataları, doğuş salı, yeni doğulmuşlar otağı və qayğı keş personalı ilə hamilə xanımların yolunu gözləyir. Analar və körpələr həyatının ən xoşbəxt anını burada yaşayır. Doğuş və keysəriyyə əməliyyatı peşəkar mama-ginekoloqlar, reanimatoloqlar tərəfindən aparılır. Əziz hamilələr, körpənizin sağlam olmasını, doğuşunuzun əziyyətsiz, travmasız keçməyini istəyirsinizsə, layiq olduğunuz yeri Vital Doğum Evini seçin.